Martın 6-sında Azərbaycanın birinci xanımı Mehriban Əliyeva Roma Opera Teatrına gəldi. Roma Opera Teatrının idarə heyətinin sədri, İtaliya paytaxtının Meri Giovanni Alemanno Azərbaycanın birinci xanımını qarşıladı. Roma Opera Teatrı 1880-ci ildə açılıb. Məhz bu teatrda Puccini'nin Tosca, Mascagni'nin Maskalar və digər tanınmış bəstəkarların operalarının premyeraları olub. Bu səhnədə isə Bellinçoni, Darkly, Cotini, Caruso, Skipa, Mercedes, Leopard kimi görkəmli ifaçılar çıxış ediblər. Mehriban Əliyeva teatrın direktoru Capello Di Martino, Roma Opera Teatrı fondunun prezidenti Daniela Traldi, İtaliyanın müdafiə naziri Gianpaolo Di Paolo, İtaliya Konstitusiya Məhkəməsinin sədri Franco Gallo, parlament məsələləri üzrə nazir Guido Giardo və İtaliyanın digər siyasi ictimai şəxsləri ilə görüşdü. Azərbaycanla İtaliya arasında müxtəlif istiqamətlərdə, o cümlədən mədəniyyət sahəsində əlaqələrin inkişafından məmnunluq ifadə olunan görüşlərdə Heydər Əliyev fondunun ölkələrimiz arasında əlaqələrin inkişafına töhfə verdiyi vurğulandı. Sonra operanın vətəni sayılan İtaliya paytaxtında Riccardo Muti'nin dirijorluğu ilə tanınmış bəstəkar Giuseppe Verdi'nin Foscara ailəsinin iki nümayəndəsi operasının yeni təqdimatı oldu. Azərbaycanın birinci xanımı Mehriban Əliyeva operanın yeni təqdimatının premyerasını izlədi. Lord Byron'un eyni adlı tragediyası əsasında yazılan əsər ilk dəfə 1844-cü ildə məhz Romada, Argentina teatrında səhnələşdirilir. Operanın əsas qəhrəmanları Francesco Foscari, Jacopo Foscari, Lucrezia və Lorindano'dır. Hadisə 1457-ci ildə Venesiyada baş verir. Byron'un bu tragediyası zahirən az effekti görünsə də, psixoloji dərinlikləri ilə fərqlənir. Buradakı ziddiyyətlər əsas qəhrəmanların düşdüyü vəziyyəti açmağa imkan verir. Operada sevgi intriqası yoxdur. Onun əsas məzmununu siyasi mübarizənin qurbanına çevrilən Foscari nəslinin faciəvi taleyi təşkil edir. Operada əsas diqqət lirik səhnələrə yönəldir. İlk dəfə olaraq məhz bu operada Giuseppe Verdi 3 aktdan ibarət struktura müraciət edib. Operanın kompozisiyasına gəlincə isə 1-ci və 3-cü pərdədə hadisələr bir-birini sürətlə əvəzləyir. İkinci pərdə isə tamamlıqla xarakterizə olunan dramın lirik mərkəzidir. Operanın yekun akordları faciəvi gücünə görə Verdi'nin digər əsərlərindəki musiqidən çox fərqlənir və gücünə görə bəstəkarın yaradıcılığının zirvəsi hesab edilir. Sonra Azərbaycanın birinci xanımı London, La Scala, Philadelphia, hazırda isə Chicago Simfonik Orkestrinin dirijoru Riccardo Muti ilə görüşdü. Dünyanın ən görkəmli dirijorlarından olan maestro Roma Opera Teatrında fəxri dirijorudur və bu sənət məbədində ən böyük premyeralarda orkestrə rəhbərlik edir. Günün sonunda Azərbaycanın birinci xanımı Mehriban Əliyevanın şərəfinə Roma Opera Teatrının idarə heyətinin sədri, Roma şəhərinin meri Giovanni Alemanno tərəfindən şam yeməyi verildi. Mehriban Əfəndiyeva, Yunus Orucu, Fazıl Hadiyev, Ənvər Hüseynov, Vüqar Quliyev, Xəbərlər İtaliya, Roma.